Bildiyimiz kimi, Almaniyanın Yeni Universitetinin tələbəsi 1997-ci il təvəllüdlü Fərid Qabiloğlu Səfərli bu il fevralın 20-də İrana səfər edib və o vaxtdan onunla əlaqə kəsilib. Sonra onun İranda saxlanıldığı məlum olub. Beləliklə, Fərid İran məhkəməsinin qərarı ilə əcasusluğa cəhddə ittiham olunub və haqqında 2 illik həbs qərarı çıxarılıb. Məsud Pezeşkiyan İranın prezidenti seçildikdən sonra onun Azərbaycan və azərbaycanlılarla bağlı siyasətinin pozitiv olacağına ümidlər artıb. Bu ümidin yaranmasında onun seçki öncəsi bəyanatları, çıxışları da rol oynadı. Bu baxımdan Pezeşkiyan Fəridi Azərbaycana göndərə biləcəkmi sualı aktualdır. Mövzu ilə bağlı Global Info, Azda danışan ekspert Vəli Əlibəyovun fikrincə, Fərid Səfərlinin ölkəyə göndərilməsini İran hökuməti təmin edə bilər və edəcək də. O bildirib ki, İran tərəfi səfirlik məsələsinə görə Azərbaycan qarşısında günahkardır və xoş məram göstəricisi olaraq bunu təmin edəcək. Etməsələr, deməli, yeni seçilən prezident sözdə islahatçı, əslində isə mühafizəkarlarla işbirliyindədir. İranda da bilirlər ki, Fərid Səfərli məsələsi qondarma bir prosesdir. Tələbənin hansısa casusluqda ittiham olunması absurddur. Hamıya bəlli idi ki, İran tərəfi tələbəni casusluqda ittiham etməklə Azərbaycana qarşı bir növ təzyiq edib. İran kimi dövlətlərdə bu kimi hallardan tez-tez istifadə edirlər. Eyni vaxtda daxili auditoriyaya da nümayiş etdirirlər ki, güya onların ətrafında hamı düşməndir, hər kəs onlara qarşı casusluq edir, hətta Azərbaycan da belədir, tələbələri İrana casusluq məqsədilə göndərirlər. O baxımdan həmin vaxt onlara belə lazım idi deyə bu addıma getdilər. Səfirliyimizlə bağlı baş verən məlum hadisələr vaxtı onlar dərhal Fərid Səfərlini azadlığa buraxmaq üçün özlərini pis vəziyyətə qoymuş olardılar. Ekspert bildirib ki, Fərid Səfərlini azad etmək üçün şans var. Yeni prezident, yeni komanda hakimiyyətə gəlib. Onlar Azərbaycan, eləcə də başqa region ölkələri ilə əməkdaşlıq barədə çox danışırlar. Bunlara əsaslanaraq 90% əminəm ki, onların yaxın vaxtlarda atdıqları addımlardan biri də casusluqda ittiham olunan Fərid Səfərlini evə buraxmaq, Azərbaycana təhvil vermək olacaq. Belə olmasa, deməli, İranda mühafizəkarlar hələ də hakimiyyətdədir. Belə çıxır, Məsud Pezeşkiyanı seçkilərə islahatçı adı ilə məhz onlar göndəriblər. Əsas məqsədləri isə İran elektoratını aldadıb, hakimiyyətə islahatçı adı ilə öz mühafizəkarlarını gətirmək olub.